Biz çalışacağıq ki, bu bölümdə söhbətlərimizdən həm də nəticə alaq. Və təbii ki, biz qeyd etdiyim kimi məsələlərimizi gündəmə gətiririk, problemlərimizi gündəmə gətiririk, aparılan siyasətləri gündəmə gətiririk. Ona görə ki, bizim dəyərli insanlarımız hazır olsunlar, bilsinlər nə baş verir. Gedən proseslərə hazır olsunlar, aparılan siyasətlərə hazır olsunlar, aparılan təbliğatlara hazır olsunlar və biz bilək, bizi hardan vururlar, kimin əliylə və necə. Görürsünüz ki, o yerdəki həssasdır məsələ. O yerdəki artıq Azərbaycan ayağa qalxıb, Azərbaycanın tələbləri var, Azərbaycanın istəkləri var. Dərhal göbələk kimi qıraqdan, bucaqdan özümüzünkilər çıxır, bizim etirazlarımızı qeyri-əqlani deyirlər, istəklərimizi qeyri-əqlani deyirlər, danışıq tərzimizə qeyri-əxlaqi deyirlər, ittiham da yerdən, göydən yağır. Yadınızdadır da, üç kəlmə söz danışdıq. Bu Günaz TV-dəki, əgər bir milləti təhqir eləmək bu qədər rahatdırsa, xoşuza gəlirsə, siz onunla əylənirsinizsə, biz də elə sənin təhqir elədiyin o fırçayla sənin rəhbərin, dini rəhbərin Xameneyini, Rəfsəncanını, Həsən Ruhanini, Əhmədinejadı kim varsa, nə bilim Rıza Şahı, Məmməd Rıza Şahı, bütün o Farsçı, İrançı sülalələrin hamısını ağzına o fırçadan verəcəyik. Sümüklərin o fırçayla yuduzduracağıq və yaxud şotkalayacağıq. Xoşuza gələr. Belə bir yanaşma oldu da. Sonra nə ittihamlar ki vurulmadı Günaz TV-yə qarşı. Nə bəyanatlar vermədilər. Kimlərin əlinə? Özümüzünkilərin. Baxın. Şairan və nəvisəndiqan Azərbaycan bayintişarı bəyaniyyə təkid kərdən raportu müqəddisatı Az ayat şeytani ta şəbəkə hay muanid təczi tələb pantorkisti edamı imtidad yaftaz. Gördünüz? Şairan və nevisəndiqan Azərbaycan. Azərbaycanın şairini, yazıçısını, Azərbaycan türkünün haqqını haykıran televizyona insanlara qarşı qoymağa çalışdılar. Bəyanat verdilər. Onların adını kimdir, nədir, nəçidir bilinmir. Sonra bizim adımızdan, bizimkilərdən olan bəzilərini milli faal kimi tanıdığımız adamlar çıxdılar. Ağa, etirazat xiyabanı qeyri-əqlani bir işdir. Eləməyin. Adres ələ ki rəfdi, adresi yanlış adres gedirsiniz. Ağlınız olsun. Sizi oyuna gətirirlər. Enerji yüzü qutarırlar. Sizi yoxlayırlar. İttilaat yoxlayır, meyar səncə eləyir, görsün Azərbaycan hərəkatının gücü nə qədərdir. Görün belə, da bunun o qədər bəsit, mənasız sözlər atdılar ortaya ki, bir millətin üsyanı, bir millətin bütün bu köklənmiş, kök salmış haqsızlığa etirazını boğsunlar. Desinlər ki, belə bir şey yoxdur. Və işi gətirdilər, o həddə çatdırdılar ki, belə bir yanaşma oldu. Azərbaycanlılar təhqirə, tohinə, nə bilim, o coklara qarşı etiraz edir. İşi belə qoydular. Bütün xarici mətbuatlar. Amma heç kim demədi ki, bə bu millətin haqqı, bəs bu millət axı millət olaraq, kimlik olaraq göstərdi. Deyirsən, Türk deyirsən, Azərisən, amandır bu şey demə. Ağzına gətirmə. Türklər başqadır, sən başqasın. Sən Azərisən, İranisən, İrançı olmalısan, İranın farsında nökərisən. Elə yevmul qiyamə. Qiyamətə qədər alnıma yapışdırılıblar. O qədimlərdə o Yunanlar və yaxud o filmlərdə görmüşsünüz hər halda Romalılar. Əsir tutanda bu əsirlərə
o dəmirlə qoyurdular, közərir dəmir, qızarırdı. Öz o möhürlərini yapışdırırdılar. Bilinirdi bu kölədir. Bu adam hansı tərəfə getsə, qolunu, qıçını, hər halda o belini, kürəyini qaldırırdılar, baxırdılar ki, bəli, bu Romanın köləsidir. Da o azad olar, o ayrı bir məsələ. Yəni da bu ömürlü bu kölə kimi möhürləndi. Bizi də o günə salmaq istəyirlər. Nəylə? Hoviyyətimizi dammaqla, kimliyimizi dammaqla, dilimizdə o deyə təhqir olunanda, kimliyimizdə təhqir olunanda, 5 nəfər də çıxıb o haqda danışanda olur nə? Şəbəkəhayı muanədi təzi tələb pantorki. Görün ha, uzun uzadı gəlir, dalayacaq. Bəyəqləri söhbətimin əvvəlində dedim, günahsteviyə qarşı bu hücumların mahiyyətində nə durur? Bax, bu durur. Bunların bir səsi var. Bu millətin səsini haykıran bir televiziyon var. İmkanları nədirsə, o imkanlar əsasında. Əlindən gələni eləyir. Bunu necə eləyək? Boğaq. Tez. Binəqlə Zəncüməli Şairan və Nevisəndiqan Azərbaycan bir şəhz Yeksər tənəz şairan və nevisəndiqan Azərbaycan bu intişarı bəyanı zemn ibrazı nefrət u enzicar əz əqdami nəngin və rosvayı bərxi şəbikəyi manid və təzli tələbi panturkiz xastar peygiri qəzai qanuni və inqilabi amilan və hamiyan in əqdam əsvi məsulanı əm şodən təsəvvür eləyini. İbraz inzicar, yəni nifrət eləyiblər, öz nifrətlərini göstəriblər. Qırğın, qiyamat kimdən? Günas TV-dən və dövlətdən də tələb eləyiblər ki, iqdamı qanunu eləsin. Amma bir deməyib ki, bəs 35 ildir Azərbaycan türkünə, sən türk yox Azərisən, sən öz dilində oxumamalısan, sən farsın nökərisən, hər şeyimizi alıb aparırlar, durub etiraz eləyəndə olursan pantürk, niyə bəs bu şair və nevisəndələrin səsi çıxmadı? Niyə bu təzadları görmədilər? Niyə görmürlər ki, İran adlanan ölkədə dövlət səviyyəsində türk və türkçülüyə qarşı, türkə və türkçülüyə qarşı bir düşmançılıq siyasəti var? İrançılıq və farsçılığı gücləndirən, göstəriş verən o dini ideoloji adı altında onu göstəriş verən, onu genişləndirən bir siyasət. Niyə bunu bu şairlərimiz, ya da burada şairdir də, yazıçıdır. Niyə görmürlər? Kördürlər? Yox. Kör deyirlər. Sadəcə o aparılan siyasətin məqlub tərəfləridirlər. Kölə tərəfləridirlər. Və özü kölə olub deyə deyir, sən də kölə ol. Bir millətə deyir, sən də kölə ol. Sən də nökər ol. Səsin çıxmaz. Baxın ha işimizə. Özümüzdən özümüzə. Ona görə də bayaqları deyirdim ki, yadınızda olsa o Qurt Dərəsi stadionunda bizim milli faallar çıxartdılar, dedilər ki, Güney Azərbaycan İran deyil. Bu bir siyasi şuardır. Milli və siyasi şuar. Bu şuarın nə qədər o gerçəyi, yəni gerçəklik tərəfə o mənadakı, nə qədər bu insanlar, orada yaşayan, Güney Azərbaycanda yaşayan insanlar, o şuarı dəstəkləyər, dəstəkləməz, ayrı bir məsələdir. Ona da şərait və imkan və o Nadir Qazipurun dediyi o həmipursi imkanları olmalıdır ki, referandum qoyasan, görəsən ki, nə qədər bu deyilən şuarlar gerçəkdir və yaxud deyil. İstənilən halda. Deyək ki, 90% gerçəkdir və yaxud deyil. Belə bir siyasi şuar ortaya qoyuldu. Bu siyasi şuarı rişeyabi eləmədilər. Ki, nədən belə bir siyasi şuar artıq ortaya çıxıb ki, deyirlər ki, Güney Azərbaycan İran deyil, farsçılar da. Bu haqda danışmadılar. Gəldilər, neynədilər? Tez, yenə də bir dənə Azərbaycanlını tapdılar, qoydular televizyonun qabağına, kameranın qabağına və dedilər ki, ağa sən de,
O da başladı. Necə başladı? İndi baxaq videoya. Bu Reza Rəşidpurun danışığına. Sonra dəyərləndirək görək ki, bizə daş hardan dəyir və bu təzadlar hansı siyasətləri həyata keçirir. Buyurun. سلام عرض میکنم خدمت شما و خیلی متشکرم که محبت میکنید و من رو تماشا میکنید. گل هم گذاشتیم، بهار دیگه نزدیکه، از اون بهارا نه، بهار فصلیه و خوشحالم که در خدمتتون هستم. خیلی ها توی مدت از من گلایه کردن که چرا راجع به اتفاقات بازی تراکتور سازی و پلاکارت هایی که داخل استادیوم برده شده بود حرف نزدم، هرچند که من فکر میکنم به اندازه کافی و به موقع در بخش کامنت ها اظهار نظرها خودم حضور پیدا کردم و نظرم رو خیلی صریح گفتم. اما بعد فکر کردم که شاید لازمه با تجربه این که من تا 7 جدآبادم آذری هستم و به این قضیه بسیار هم افتخار میکنم، شاید لازم باشه بیام یه ذره صریح تر راجع به این پدیده که هر از چند گاهی ذهن عده‌ای رو به خودش مشغول میکنه مستقیما صحبت بکنم و ببینم که از نگاه من در واقع عقایدم رو مطرح بکنم. شما خودتون قضاوت بفرمایید و تحلیل بکنید ببینید که قضیه از کجا سرچشمه میگیره. ببینید، اولش تاکید کردم که من به اصالت آذری خودم به شدت افتخار میکنم. من اهل تبریز هستم، خیابان شهریار تبریز محله کودکیم هست و خاک تبریز رو هم بسیار دامنگیر، بسیار دلربا و بسیار توتیای چشم میکنم. پس با این فرض وارد این بحث میشم. به گمان من بحثای جدایی طلبانه و استقلال خواهانه در حوزه استانهای آذربایجان یا مشابه اون در کردستان یا استانهای عرب زبان یا سیستان و بلوچستان مقوله است که از چند زاویه میشه در موردش صحبت کرد. یه زمانی میتونیم خیلی احساساتی بشیم و زاویه این که چو ایران نباشد تن من مباد و در مورد بیشه شیران و خط عشق جغرافیایی و این حرفا صحبت بکنیم که به موقعش خیلی پسندیده و زیباست. اما در این ویدئو من تلاشم اینه که اصخایی میکنم کاملا از زاویه منطقی و کارشناسانه به لحاظ اجتماعی، وگرنه من کارشناس سیاسی یا ژئوپلیتیک نیستم، از این منظر به قضیه نگاه بکنم. اگر چشم هامون رو فارغ از احساسات و گاهی وقتها افراط باز بکنیم و مقوله رو درست ببینیم، قطعا خیلی از ماها بوی توطئه رو ورای شعارهای جدایی طلبانه به خوبی احساس خواهیم کرد. در مورد حوادث استادیوم فوتبال تبریز به اندازه کافی شک و شبهه مطرح شد که چطور ممکنه که پلاکاردی به این بزرگی وارد استادیوم بشه و حساسیت‌های لازم در این مورد به خرج داده نشه، که واقعا حقه. من فکر می‌کنم که کوتاهی بوده در این زمینه که این پلاکارد با این مفهوم که آذربایجان ایران نیست در یک بازی بین المللی وارد استادیوم بشه، دوربین ها ازش تصویر بگیرن و در واقع یک پیام بین المللی منتشر بشه. من خطاب به همیهنان پارس خودم عرض میکنم که اکثریت قریب به اتفاق آذربایجانی ها به هیچ وجه خودشون رو از ایران جدا نمیدانند و هرگز چنین اندیشه‌ای در سر ندارند. من بالاخره با خیلی ها در تبریز، در ارومیه، در اردبیل در ارتباط هستم، منویات اونها رو میدونم، آرزوهاشون رو میدونم، حتی در تخیلاتشون همین نیست که آذربایجانی از ایران جدا بشه، کشور مستقل تشکیل بشه. اگر هم بعضی وقتا وارد چنین بحثایی میشوند، بحث الحاق بقیه آذربایجان ها به ایران هست، نه اینکه آذربایجانی هم از ایران جدا بشه و به دیگر آذربایجان ها به پیونده. این رو بدون تعارف گفتم، احساسی هم بحث نمی کنیم. بدون احساسات عرض می کنم اکثریت قاطع چنین تفکری ندارد.
پس این اقلیت از کجا نشأت میگیره، از کجا ختم میگیره و چرا این اتفاقات میفته؟ یکی از بهترین راه ها برای این که قومی رو، ملتی رو، مردمی رو به خودشون مشغول کرد تا از آنچه که در دنیا میگذرد و احتمالاً به ضرر آنها داره میگذره بیخبر باشن، همین تفرقه های قومیه. ترک رو با فارس، فارس رو با عرب، عرب رو با بلوچ، بلوچ رو با اینور اونور در بندازیم و اینها بسیاری از انرژیشون تلف این بشه که آذربایجان بیرولسون مرکزه نمیدونم کجا باشه. یعنی خیلی راحت مغزهامون درگیر میشه، انرژی هامون هم هدر میره و نمیفهمیم که با این گربه دلربا در قلب خاورمیانه چه کاری دارن انجام میدن. مشابهش در کردستان، مشابهش در خوزستان که البته خودمون هم کمکاری کردیم در خوزستان. تبریز خیلی آباده، آذربایجان شرقی، غربی، اردبیل خیلی استانهای دارایی هستن، اما واقعا در مورد خوزستان ظلم شده. ما پول تو جیبیمون رو از مردم خوزستان میگیریم، زندگی ما رو دارن میچرخونن، ولی در حق خوزستانی ها کم لطفی کردیم. سیستان، بلوچستان همینطور. اما هیچ وقت این کم لطفی ها دلیل بر این نخواهد شد که ما ساز جدای طلبانه و پرچمی جز پرچم مانای کشورمون رو بخوایم به اهتزاز در بیاریم. عده خیلی قلیلی در بین عرب زبانهای اهواز، آذری زبانهای آذربایجان، سیستان و بلوچستان، کردستان منافع غیر از منافع ملی رو در پس پرده با شعار عوام فریبانه دارن پیگیری میکنن و عده جوان هم از سر احساسات یا از سر نقدهای خیلی تندی که علیه سیستم و حاکمیت دارن و سیستم هم باز کم لطفی کرده، نیومده حرفای اینها رو خاضعانه بشنوه، یعنی گفتگو نکرده، همیشه بایکوت کرده یا پاسخ خشن داده و باعث شده این انتقادها تبدیل به برخی کینه ها در دل بشن تا با جهل و ناآگاهی و سوء استفاده عده‌ای ترکیب بشه، یهو آذربایجان ایرانیست پلاکاردش در استادیوم دیده بشه. قطعا عده‌ای هم از سر جهل یا انتقادهایی که شنیده نشدن دارن این جریان ها رو کورکورانه پیروی میکنن. من اون دوستان گلم که شاید الان تو دلشون به منم بد و بیراه میگن، اومدن تو صفم هم یه سری مطالب نوشتن، عرض میکنم که دوستان عزیز من، آذربایجان بدون ایران معنی نداره و ایران هم بدون آذربایجان معنی نداره. حتی به لحاظ علمی، قانونی و سیاسی و ژئوپلیتیک هم معنی نداره، یعنی جغرافیای سیاسی هم شما آذربایجان رو از ایران جدا کنی یا ایران رو از آذربایجان جدا بکنی، این دو به هیچ حرفی در مناسبات ژئوپلیتیک نخواهند داشت، به شدت لازم و ملزوم هم هستن. به هاکذا در مورد خوزستان، به هاکذا در مورد کردستان یا سیستان و بلوچستان. این لحاف چهل تکه زیباییش در اینه که ما شانه به شانه هم چنان اهمیت‌های جغرافیایی خودمون رو به هم پیوند دادیم که ایرانی ساختیم که دنیا بهش طمع داره. اینو احساسی نمیگم، کاری هم به سیستم و دولت و حکومت و اینها ندارم. ایران جغرافیای عشقی است که بسیاری از قدرت‌های زیاده خواه دنبال اینن که به این گربه دلربا چنگ بندازن، در احاطه داشته باشن. چه راهی بهتر از این که مردمش رو به جای اینکه به سازندگی، به بهتر شدن امور، به اصلاح کردن زشتی‌ها، به انتقاد درست از حاکمیت و سیستم سوق بدیم، بیایم بگیم که آقا تو ترکی، فارس اینطوریه، ترک اونطوریه، شمال اینطوریه، کرد اینطوریه، اهواز و عرب زبان هم اونطوریه. این سیاست کثیف برا قدر بیز اشتی، یعنی طبیعی که بو آدمو بیز اونا گره، یعنی دموکراسی دیانده بله olur ده، مخالفین ده سنه قارشی olan sənin milli hərəkatına qarşı olan, sən deyəndə, yəni ümumiyyətlə millət olaraq, bizim hərəkatımıza qarşı olan qüvvələrin də sözünü eşidirik. Baxırsan, görürsən nə danışır və niyə bu sözləri danışır. Və güya ki, ağa, əz lahazı ictimai, ictimai nöqtəyi nəzərdən bunu qarşınası elədi. Gəldi, başladı birinci Təbrizin torpağını
sürmə elədi, qaşlarına sürtdü. Özdə bağ fərz. Deyir, bu fərzi götürək ki, mən özüm Azəriyəm, Azərbaycanı çox sevirəm, Təbrizliyəm, nə bilim, filan küçədə olmuşam, fəxr eləyirəm bu fərzdən. Və girir mövzuya, mən istəyirəm ictimai nöqtəyi nəzərdən məsələyə baxam. Burada cəhalət var, burada hakimiyyətin baykotu var, burada bu var, burada o var, burada bu var və bütün bunların hamısı bir totədir və o totəni də heç də bütün Azərbaycanlılar, yəni Güney Azərbaycanda yaşayan Azərbaycanlılar dəstəkləmir. Bir iddi qəlildilər, yəni az, kiçik hissədən olan adamlardılar. Və sonra da deyir ki, İranın bu siyasi coğrafiyası, in qorbi delruba, ürək aparan bu pişiyi, dadlı, duzlu pişiyi. Bilmirsən ki, nə deyəsən. Adamın belə ya həm gülməyin gəlir, həm ağlamaq gəlir ki, gör kimləri gətirib bir millətin istəklərinə qarşı qoyurlar. Bir qorbi delruba deyir, bəzi dövlətlər gözü götürmür, istəyir bu qorbi delrubanı başın kəssin, ya nəsə eləsin. Amma demir ki, orada yaşayan azərbaycanlıların kimliyi danılır. Özü deyir ki, Azəri zəban ha, bax bu özü deyir, bax. Bayaqları dedi mi, Azəri zəban, Azəri sözünü bizə millət olaraq haykırırıq, haray haray mən Türkəm deyirik, o deyir yoxu sən Azərisən. Biz deyirik, biz Türkük, o deyir sən Azərisən. Baxın, və bunu hər tərəfdən bizim beynimizə yerləşdirirlər. Və sonra da deyir ki, əksəriyyət qərib bir ittifaq deyir, mən kəsin olaraq deyir, bunları tanıyıram Azərbaycanlıları. Heç kimin ağlından belə keçməz ki, İrandan ayrılsın. Deyən yoxdur ki, axı sən niyə bu sözü deyirsən? Bu sözü demək özü yanlışdır. Çünki, əgər ictimai siyasi nöqtədə nəzərdən məsələyə baxırsansa, bir dəyərləndir, denən ki, bu millətin istəkləri niyə danılır? Hardan çıxdı bu şuar? Ki, Güney Azərbaycan İran deyil, özü eşitdiniz, deyir ki, bu şuarın beynəlxalq, cəhani bir mesajı var. Baxın, ha, Güney Azərbaycan İran deyil şuarı, biz deyəndə ki, Güney Azərbaycan İran deyil şuarı, Azərbaycan Milli Azadlıq Hərəkatının əsas təməl stratejisini özündə ehtifa edən bir şuardır. Buna görə deyir ki, onun pəyamı cəhanidir. Bütün dünyaya deyirik ki, İranda Güney Azərbaycan deyilən Azərbaycanlı yaşayır, Azərbaycan türkü yaşayır o ərazidə və bu ərazidə yaşayan Azərbaycan türkü Fars kimi tanıtdırılır, onun bütün haqları bu İran adı altında hakimiyyətdə olan 35 illik Molla hakimiyyəti tərəfindən danılır, sərkub olunur və dağıdılır bütün imkanlar. Bu mesajı verir və o mesajı gətirir, qoyur ki, biz artıq bu dövlət səviyyəsində, yəni İran adı altında aparılan dövlət səviyyəsində Türk düşmanlığı siyasətinə son qoyulmasını tələb edirik. Ona görə də deyirik ki, Güney Azərbaycan İran deyir, yəni öz əlimiz, öz başımız. İndi bunun bir rişəsi var, səbəbi var. Həm siyasidir, həm iqtisadidir, həm ictimaidir, hər tərəfli. Bu səbəblər danışılmalıdır. Amma gördünüz, bunu hökumət səhlənqarı eləyibdir, baykot eləyibdir, bəzilərinin kinəsi var, bəziləri cahildir, bəziləri naqahdır, totə var, o var, bu var. Amma heç demədi ki, İran adlanan ölkədə dövlət səviyyəsində
Türk'e karşı, Azerbaycan Türk'üne karşı bir anti-Türk siyaseti var. Türk'ün məhv olma siyaseti var. Türk'ün inkar olma siyaseti var. Bak bir dənə bu kəlməni eşitdiniz bunun, bu adamın ağzından, Nadir Qazirpurun ağzından, Pir Məzinin ağzından. Yox, Azəri, onlar da deyir utanmadan. İndi təzə-təzə eşidirlər ki, millət deyir, haray-haray biz Türk'ük, Nadir Qazipur məcburdur desin millət Azərbaycan. Məcburdur desin milləti Türk. Məcburdur. Baxın, haqlarımızı qorumaq üçün nə etməliyik deyəndə biz bunu deyirdik. Biz haqlarımızı haykırmalıyıq ki, eşitsinlər. Biz tələb eləməliyik ki, İran adlanan ölkənin radiosunda, televizyonunda, mətbuatında Azərbaycan Türkünə qarşı heç bir bəhanə ilə tohin olunmamalıdır və bu qanunda təsbit olunmalıdır. Parlamentə seçilmək istəyən nümayəndələr bilməlidirlər ki, Azərbaycan Türkünün belə bir tələbi var. Təhqirlərə son, inkarı hoviyyətliyə son yetər. Bax belə, görün bunların cürəti olacaq, gəlib də. Amma oldu, olmadı. O ərazi bizim deyir. O torpaqlar, Həmədan, Qəzvin, Zəngan, Urumu, Qərbi Azərbaycan, Şərqi Azərbaycan, Ərdəbil, Savə, o tərəflər, Ərak, bizim deyir, biz yaşamırıq, oranın sahibi bizik. Bu günləri siyasəti yaparan Fars faşizmi ola bilər. Amma sahibləri bizik. Demək ki, söz sahibi də biz ola bilərik, siyasət sahibi də biz ola bilərik. Baxın, bunu dəyərləndirmək lazımdır. Onlar ki, gəlirlər olayları bir titrlə ki, ağa gedək o bazigəranı fitləni bağışlayaq, deyən yoxdur, bizim millət olaraq heç onlarla işimiz yoxdur. Nə işimiz var? Biz bir siyasətdən danışırıq ki, o siyasət bir millətin iradəsini yox etmək istəyir. Budur məsələ. Və bunun əsasında məsələlərə yanaşmalı. İqtisadi, ictimai və siyasi məsələlərimizə. Bu tənaquzları görməliyik ki, nədən dövlət səviyyəsində türkçülüyə qarşı, Azərbaycana qarşı, azərbaycanlıya qarşı siyasət aparılır və yeri də gələndə görürsünüz. Utanmadan deyir ki, Təbrizin Azərbaycan deyir, vəzi yaxşı deyir. Xuzistanınki daha pisdir. Gör bizi kimlə müqayisə edir. Sistanınki onunla, abala, da Xuzistanı sən yeyib bitirmişsən, bizə nə? Bizi də sən yeyirsən, onu da. Yəni, o siyasi sistem hər ikisini məhv eləyir. Sən yaxşıdan oldu, da biri qan itirib, da az qalır, ölə saralıbdır, biri də qan itirir də. Ərəblərin neftin, qazın, hər şeyin almışsınız da, adamların da içməyə təmiz suları belə yoxdur. O zibillikdən, o cublardan, o daha ən acınacaqlı bir duruma salmışsınız o insanları. Bu tərəfdən də Azərbaycanın da qanın tökürsüz də, qalan bir şey var. Güclə Azərbaycan türkü qeyrətinə sığdırmır. Özü-öz bir təhər özü ayaq üstə saxlayır. Hələ deyirsən ki, hələ sizin vəziniz daha yaxşıdır, yəni gününüzü hələ bundan beş betər də eləmək olar. Azərbaycanın tarixi var, dövlətçiliyi var, eləyə bilməzsiniz. Sadəcə bu manqurtlaşdırma siyasəti, bu asimilasyon, belə adamları, manqurtlaşmış adamları bizim qarşımıza qoyma siyasəti, inkar siyasəti gətirib hələ ki durumu bu vəziyyətə salın. Amma yenə deyirəm, haray-haray biz türkük şuarı əsasında bir millətin üsyanını gündəmə gətirmək bir çox məsələdən xəbər verir. Birinci, bizim millət olaraq kimliyimizin inkar olunmasına son qoyuruq. Təhqir olmağımıza son qoyuruq. İctimai-siyasi taleyimizin öz əlimizdə olmasına nail oluruq. Dilimizin rəsmi olmasına nail oluruq. Öz vətənimizdə, öz torpağımızın imkanların yeraltı, yerüstü sərvətlərinə özümüz sahiblənirik. Özümüz
O standart, şəhərdar, o birsin, bu birsin seçib iş üstünə gətirir. Öz pulumuz, öz sərmayələrimiz Azərbaycanda qalır. Baxın, bir millət əgər özünü tanıyırsa, bütün bunlara nail olur. Və bunlar onu istəmirlər. Bütün o dediyimiz, danışdığımız tənavuzların içində də bu var. Bu siyasət var ki, Azərbaycan heç bir şey tələb eləməz. Ona görə də belə adamları çıxardırlar, qoyurlar bizim qabağımıza. Amma baxın. 235 nəfər bər əsəri təsadüfat caddəyi dər Azərbaycanın qərbi can baxdı. 235 nəfər qərbi Azərbaycanda təsadüfdən yol qəzasından ölübdü. Bu nə vaxt? Bu 7 ay içində olubdu. 7 ay içində 235 nəfər. Düşünün. Görün. Baxın. Əcib tərin projəhay ostani, anhay ki dər cəvani pir mi şəvənd. O projələr ki deyir, cavanlıqdan deyir qocalır. Yəni projə baş deyir, illər gedir. İndi gəlin Azərbaycanda sayaq görə nə qədər var. Deyir ki, etmami rahəni mərağı urumi dərhalı yazıb ham. Ostan iki bərək təkmiri rahəni mərağı urumi punzdə salimi şəvə ki, mərdum əşrə çeşmə intizar qozaşdı. Ta ba ehtasan in ostan, yəni qərbi Azərbaycan ostanı, be surət reyli bir ostanayə həmcəvarə Azərbaycan şərqi, Zəngan, Qəzvin və biləxəri bir Tehran mutəsil şəvə. Görürsünüz, qərbi Azərbaycanın Zəngana, Təbrizə, Qəzvinə, Tehrana bağlanmaması üçün 15 ildir Marağa, Urumu, Dəmir yolu projəsi yarımçılıqdır. 15 il. Bu adam deyir, Azərbaycana hər şey olunubdur. Xauki, pauki, Təbrizra, tutuyayı çəşmi konan. Utanmır, yerə girmir bu adam. Durub haqqımızdan da danışanda gördünüz, elə bunun verilişindeydi o fitiləçilər gəlmişdi. Bu deyirdi pantorkistlər. Bu, bu. Farsa satılmış Rıza Rəşidini deyirəm, bax. Rəşidpur. Səsini də qoyduq. Utansın, yerə girsin, bax. Heç olmasa o xəbərləri oxuyursan da, sən ki, jurnalistlə televizyonda çalışmışsan, İranın radio televizyonda işləmişsən, təcrübən var. Amma ittilatın qoduğusan deyə, ittilatın küçüyüsən deyə, bir milləti danırsan, bir millətə həqarət edirsən, panturkist deyib, onun heç bir haqqından danışmırsan. Yazıqlar olsun sənə. Sənin kimilərə yazıqlar olsun. Bu qədər insan satqın ola bilməz. Bir millətin bu halını görüb, sən hələ də qorbeyə delruba demək, yandırıb tökür adamı. İran əziz, qorbeyə delrubayı ma. İran, Azərbaycan İransız deyir, heç nə deyir. Azərbaycan Avropaya qapıdır. Nə heç nə deyir. Sən get Farsın dərdinə qal. Quzey Azərbaycan 22 ildir. 23 ildir müstəqil dövlətdir. Büdcəsi dövləti sabah Avropa Birliyinə üzvlüyü məsələsi var. Vizasının sadələşdirilməsi var. Pasportunun dəyərlənməsi var. Millətinin dəyərlənməsi var. Beynəlxalq yarışlar, müsabiqələr keçirir. Hər gün günü gündən islahatlar, iqtisadi, siyasi bütün çatışmamazlıqları həll edir. Rüşvət xorluq varsa, o birisi varsa, bu birisi varsa hər şeyini həll edir. Amma sən nə edəmsən? 90 ildir cürbəcür dövlətlər qurulub, İslami, Şahi, nə bilim nə, amma yenə deyil Azərbaycanın günü həmən açdı, həmən kasa. Bir zamanlar kəsrəvini çıxartdılar. Desin ki, Azərbaycanlı türk deyir, Azəridir. O kəsrəviçilərin davamçıları Rıza Rəşidpurdur. Utanmır, yerə girmir və deyir ki, mən
اصالت به اصالت آذری خودم افتخار میکنم. Cəhənnəmə iftixar edirsən, bir də görəm. Get sən Azəri ol, Farsa satılmış. Amma əgər sən Azəri olduğuna iftixar edirsən, artıq Azərbaycan türkünün haqqından danışa bilməzsin. Haqqın yoxdur. Haqq və bir millət ona tay adamlara ya nümayəndə məclis olsun, ya nə olur olsun, onlara haqq verməməliyik ki, gəlib bizim haqqımızdan danışsınlar. Ya gəlib bizim danışdığımız kimin danışacaqlar? Deyəcəklər ki, bu millət türkdür, türkün dili də, mədəniyyəti də, kültürü də bu ölkədə fişar altındadır, təhqir altındadır, sərkub altındadır. Bunlar hamısı ehya olmalıdır. Gəlib belə danışmalıdır. Sonra millət dəstək verməlidir. Əks təqdirdə mümkün deyil. Niyə gəlib Təbrizdə, Urmuda, o traktor perspolis müsabiqəsində bərnami 90 bərnaməsi gəlib farsça bizim cavanlardan müsahibə götürür. Onlar da yarı fars, yarı türk, adam danışa bilmir. Ki traktor birinci olacaq, filan olacaq, qışqıra qışqıra nə bilim nə, ki sözün çatdırsın. Niyə? Çünki bərnami 90, o 90 verilişi, Ferdosu Pürün verilişi, ayda, ildə, yüz ildə bir dəfə gəlibdi 3 dəqiqə veriliş verəcək. İnsanların içində bir həyəcan ki, amandı da bərnami nəvət gəlib. Gör bizim işimizə bax. Sonra hamıdan tələm tələsi bir təhər, 3 kəlmə söz tuturlar. Onu da haykırıq, qışqırmaq, bağırmaq, o onun sözünü kəsir, bu bunu söz. Sonra bu da olur bir əbzarı təməsxor. Ferdosi Pür gülür. Sonra sabah YouTube-da görürsən ki farslar gəlib traktor yazıb. Sonra bizim azərbaycanlıların, o traktorçuların, tamaşaçıların ləhcəsi nə? Ağamayınca əssüb taşəb vaysadır. O bizim ləhcəmizi bu cür eləyib gülürlər. Ki görürsünüz necə qışqırırlar. Fərhəngdədir ki şuna. O bir fərhəngar o. Baxın. Amma heç kimin səsləri niyə çıxmır buna? Bax, bunları görmək lazımdır. O tənaquzlar ki deyirdi, o təzadlar, bax, bunlardır. Və belə olan halda bizim Azərbaycan gəncləri, lütfən, bundan sonra heç bir fars kanalına farsça cavab verməyin. Öz ana dilimizdə cavab verək. Canı çıxsın, getsin, tərcümə eləsin. Bu qədər. Sən öz dilində, öz ləhcəylə gözəl danış, kişi kimi. Bu qədər. Bitsin bu məsələ. Biz məcbur deyirik farsça danışaq ləhcəylə, sonra da bizi məsxərə eləsinlər. Və təbii ki, bütün bunların hamısı olduqca önəmlidir ki, biz nəzərə alaq. O projələr ki, baxırıq ki, məsiri kəs Təbriz bir mərq mirəsə, baxın, Təbrizdən deyir, Təbriz əhər yolu, caddəyi mərq, ölü caddəsi adlanır. Bir de iki de, Petroşimiyə Zəncan Hekayəti Vədayi Sərxərməni Nohzali. Təvəqquf Rahəni Həmədan Tehran. Nə oldu bütün bunlar? İllərdir Azərbaycanla bağlı qurulan projələr yarımçılıqdır. Və bütün bunların hamısını biz dəyərləndirəndə yenə də dediyim kimi o təzadlı siyasətləri görürük. Amma zamanımız olmadığı üçün təbii ki daha başqa məsələlərə keçməyəcəyəm. Mən ayrılmış bu vaxtdan istifadə edərək siz dəyərli millətimizə və gənclərimizə o ricada bulunuram ki, bu kimi məsələləri ciddiyə alaq və birlikdə bir millətin haqlarını haykıraq. Bizə ayrılmış zaman sona çatdığı üçün mən siz dəyərli millətimizdən ayrılıram və hamınızı Tanrıya tapşırıb sağ olun deyirəm. Sağ olun.